Karenovitsyan Rusiya dəştəminlərlə Erməni miqrantdan biridir. Rusiyanın Çelyabinsk vilayətində 6 il sürücü işləyib. Ancaq indi iyunun 1-nə Rusiyada sürücü işləyə bilmir. Söhbət Ermənistanın verdiyi sürücü vəsiqəsindən kiminsə maşınınla Rusiya arasından keçməsindən deyil, sürücü kimi Rusiyada iş tapmasından gedir. O işləmək üçün Rusiyanın sürücülük vəsiqəsini almalıdır. Avitsyanın isə yalnız Ermənistanın sürücülük vəsiqəsi məyənə yetirə bilər. Bu tarbanı dərələrə vur iraqortdu mərtəbə. Mən başa düşmürəm, niyə məsələn qırğızlar öz sürücülük vəsiqələri ilə Rusiyada işləyə bilirlər, biz yox. Bunun hamısının səbəbi bizim hökumətin zəif olmasındadır. <laughs> Rusiya qadağanı onunla izah edir ki, yol qəzalarının təhlili bu qəzaların çoxunu xarici sürücü vəsiqəsi ilə işləyənlərin törətdiyini göstərir. Ancaq qanunundan istisna da var. Belarus və Qırğızstanın sürücülük vəsiqələri ilə Rusiyada sürücü işləmək olar. Niyə məs Belarus və Qırğızstan? Çünki bu ölkələrdə rus dili ikinci dövlət dilidir. Bunu Yerevanda olarkən Rusiya Dumasının sədri Vlad Volodin Ermənistan parlamentinin sədri Ara Babloyana açıq dedi. Rus dilini rəsmi dil eliyin, onda bizim qanunun norması Ermənistan Respublikasında avtomatik əhatə edəcək. Ermənistan cəmiyyətində isə bu təklifi Rusiyanın açıq təzyiqi hesab elirlər. Hökumətin də hələ ki rus dilini dövlət dili eləmək fikri yoxdur. Ermənistan parlamentinin sədri Babloyan deyib ki, rus dilinin statusunu qaldırmağa lüzum yoxdur. Rus dili Ermənistanda məktəblərdə 2-ci sinfdən keçirlər. Rus dilində universitet təhsili də var, bu bəsdir. Azərbaycan vətəndaşlarının da Rusiyada sürücü işləməsi üçün Rusiyanın sürücü vəsiqəcəsi alması tələb olunur. Sürücü işləmək istəyən bundan əlavə rus dilindən imtahanı da verməlidir.